Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Təbib rəsmisi sərt karantin rejiminin olmayacağını açıqlayıb. Teymur Musayev yeni strategiyanı bəyan edib. Çarpayda yatan xəstələrin sayı azalmaqdadır. Reanimasiyada olan xəstələrin sayı olduğu kimi qalır. Mayın 10-undan 18 yaşına çatmış hər şəxs vaksinasiya kampaniyasına könüllü qatıla bilər. Onun sözlərinə görə cəmiyyətimiz məsuliyyətlilik prinsipinə uyğun olaraq tamlılıqla vaksinasiya qatılmalıdır. Teymur Musayev həmçinin operativ qərargahın qərarına əsasən qarşıdan gələn Ramazan bayramı günləri heç bir məhdudiyyətin tətbiq olunmayacağını açıqlayıb. O qeyd edib ki, yeganə məhdudiyyət ictimai nəqliyyatla bağlı olacaq. Hazırda maska rejimi, sağlam məsafə və digər gigiyenik prosedurların olması məcburidir və mütləqdir. Milyaz bildirir ki, bunu Səhiyyə Nazirinin birinci müavini, Səhiyyə Nazirinin vəzifələrini müvəqqəti icra edən Teymur Musayev Nazirlər Kabineti yanında operativ qərargahın bugün keçirilən brifingində deyib.